Hər vaxtın xeyir olsun, hörmətli izləyicilər. Binəqədidə şəhərcə gedən yolun üstündə köhnə mal bazarı deyilən əraziyə, yaxın ərazidə belə iki mərtəbəli bir obyektimiz satışa çıxıb, qupsalı bir obyektdir. Birbaşa sahibinin nömrəsini qoyacağım, hörmətli izləyicilər, bunu nəzərdə çatdırın. Birbaşa sahibinlə əlaqə saxlayacaqsınız. Obyektlər hamısı buradan çöldən çəkirəm. Arendadadır. Moykası var bir dana, bak burada hazır işler vəziyyətdə moykadır. Baxın, bak belə hal-hazırda işləyir, gördüğünüz kimi. Demək belə bir tüşanı var, samalar tüşəndi, çi geyimləridir, bir də dərzidir. Apteki satılıb, yəni kupçada satılıb. Yəni aptek satılmır. Amma qalan bu obyektin ikinci mərtəbəsi də var, idman zalı eləmək üçün yararlıdır. Yəni obyekt gördüyünüz kimi, plaşatkası var, yəni böyük yeri var gördüyünüz kimi, düz yolun qırağıdır, işlək yoldur, hər şey qaydasındır hörmətli izləyicilər. Arendator hal-hazırda içində arendatorlar da var. Birbaşa sahibinin nömrəsini qoyacaq, birbaşa sahibinlə əlaqə saxlayacaq hörmətli izləyicilər. Nəzərdə çatdırıram, kimlərsə ev satmaq istəyirsə, obyekt satmaq istəyirsə, 055-389-38-08 nömrəsinə əlaqə saxlasınlar. Evlərin, obyektlərin satılmağına köməkli göstərə bilərik. Hörmətli izləyicilər, qiymətlər də özü münasibdir. Təcili satışa çıxıb, birbaşa obyektin sahibi ilə başında yazacaq nömrəsin, birbaşa sahibi ilə görüşəcəcək. Arenda da hazır olan obyektlərdir, işlək vəziyyətdədir. Sona qədər izlədiyi üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Sosial Amlak TikTok'dur. Sosial Amlak'a aid olan kanallarımızı TikTok'dur. Bina evlerde hamısını izleyin, hörmətli izləyicilər. Kim alsa da Allah xeyrin versin. Amin.